Güney Azərbaycan Televiziyonunun əziz və dəyərli izləyiciləri, yenidən xoş gördük sizləri. Mən Pınar Şakir, Qadınca Verilişində yenə sizlərlə birlikdəyəm. Əziz izləyicilər, bu gün çox dəyərli bir xanımla sizə qadın ağlının şeytaniləşdirilməsi məsələsini danışacağıq. İlk öncə qonağımızı sizə tanıtdırmaq istəyirəm. Dəyərli araşdırmacı, fəlsəfə doktoru Alov xanım İnanla. Xoş gördük sizə Alov xanım. Səs bağlantısı qopdu sanki. Güney Azərbaycan. Alov xanım, 100 illərdir ki, ərkəklər ağlamaz, qadın narin olar kimi sözlərlə kişiləri ağıllı, qadınları duyğulu varlıq kimi təqdim edirlər. Hətta dünyaya gəldiyimiz gündən etibarən cinsiyyətimizə bağlı olaraq fiziki gücümüzü və ruhiyyatımızı rənglərlə, geyimlərlə, çizgi filmlərlə, hekayələrlə, oyuncaqlarla bəlirləyirlər. Örnək üçün, mənə görə saçma sapan bir törən olan Cəbəliyin ilk aylarında qutlanan cinsiyyəti bilmə törənində qavlıqların içinə mavi və ya pəmbə rənglər doldururlar və o qavlıqlar patladığında pəmbə çıxsa qız olacaq, yəni mavi çıxsa, yəni oğlan. Uşağın həmin yorğan döşəyindən tutdu, ilk başdan oğlan olsa mavi, qız olsa pəmbə seçirlər paltarlarını və dediğim kimi sismonisini. Bir qız mavi geyinə bilməzmi? Mən uşaqcan hər zaman mavi geyinirdim. Mən hətta illər öncə xiyavanda bir oğlanın pəmbə geyindiyi üçün məsxərə olduğuna şahid olmuşam. Ya məsələn, uşaqlıqdan bəri oğlanlarına aslan qızım, igid oğlum, qızlarına narin qızım, gülüm, ceyranım deyiblər. Oğlan uşaqlarına ölümcək adam, Batman kimin güclü, ağıllı karakterlər və qız uşaqlarına isə Pomuk Prenses və Cinderella kimi yaşamaq üçün bəyaz atlı prens arayışında olan, hər zaman bir oğlan tərəfindən qurtarılmağı gözləyən möhtac, narin, zəif karakterli, Türkiyədə dedikləri kimi çıtqırıldım, yalnız güclüklərə dayana bilməyən, incə və çəkincən karakter algısı yaradıblar. Oyunlarda isə qızlarımıza ev qadınlığını, uşaq baxıcılığını, xəyatlığı, aşbazlığı rolunu veriblər. Oğlanlara isə mühəndislik, memarlıq, iş adamı rollarını uyğun görüblər. Başqa sözlə, ağıl, rasionallıq, məntiq kimi anlayışları kişilərə təmsil etdiriblər. Kişiləri beyinləri ilə düşünən ağıllı varlıq, qadınları isə ürəkləri ilə qərar verən duyğusal varlıq kimi göstəriblər. Sizcə bu durum nə qədər doğrudur? İnsan şuurunda ağıl və duyğu bölgüsü nə zamandandır ki, mövcuddur? Buyurun. Birinci oradan başlayayım ki, Pınar xanım, əlbəttə ki, insan varlığı bu iki ayrı-ayrı cinsin birgəliyi ilə, qadın və kişi cinsinin birgəliyi ilə, birlikdəliyi ilə və aslında ki, olan müxtəlif dərlə ortaya çıxır və yəni, təbii ki, qadın və kişi insan anlayışının içində ayrı-ayrı və kişi anlayışları var və bunların arasında da fərqlər olmalıdır. Ancaq problem odur ki, bu fərqlər o zaman və yaxud problemə çevrilir ki, bunlardan bu fərqlərin birini ilahi, müqəddəs, yüksək, o birisini isə aşağı, əksik, şeytani hesab edirlər. Bax, bu bölgü bu şəkildə etik yanaşma ilə və yaxud da ki, ona bir bu şəkildə qiymətləndirildikdə cəmiyyət üçün çox təhlükəli bir hala gəlib çıxır. Xüsusilə qadınlar üçün qadınların öz gözlərindən düşməsində, özlərini dəyərsiz hesab eləmələrində, özlərinə inamın əksilməsində və s. kimi vəziyyətlərdə
onlara çox mənfi edici təsir göstərir. O ki, qaldı bu ağıl və duyğu məsələsindəki bu bölgünün meydana gəlişi. Bu, demək olar ki, təxminən bizim eradan əvvəl, yəni 5-ci əsrdə akademik fəlsəfənin ortaya çıxması ilə başladı. Yəni, akademik formda o mənada ki, artıq yəni fəlsəfəyə qədər biliyi, dünya görüşü mitos adlandırırdılar və bütün ondan sonraki dünya görüşü isə mitosdan logosa keçid kimi xarakterizə eləməyə başladı o dövrün filosofları və logos da, deyər ki, logosun da əsas mənalarından biri düşünmədir, məntiqdir, ağıldır, təlimdir və s. kimi, eləcə də dil kimi mənalar özündə daşıyır və çox maraqlıdır ki, bu fəlsəfə sözünün özü baxmayaraq ki, filosofiya ayrı-ayrıqda söz birləşməsindən meydana gəlib. Sofiya burada müdriklik ana tanrısının adıdır. Yəni, Sofiya adında, vaxtilə Yunanistanda qadın tanrı olub. Filodun sevgi deməkdir. Yəni, müdriklik qadın tanrısı Sofiyaya sevgi deməkdir. Amma elə yarandığı ilk anda o özünün mahiyyətinə qarşı çıxış eləməyə başlayır. Logosu önə çıxardır, aldı, ağıl, məntiq bölgüsünü mitosdan daha üstün hesab eləməyə başlayır və bununla da bir patriarkal yanaşmanın fəlsəfi sistemi sistemdə təsdiqlənməsi meydana gəlir. Bir sözlə də bir zamanlar çox maraqlıdır ki, qadınların təmsil etdiyi o bütöv götürülən o anlayışlar, qadınların da burada daha çox iştirakı var idi. Yəni o bütöv anlayışlar iki yer bölündü. Yəni rasionallıq, ağıl, məntiq, zəka kişi cinsinə aid edildi, irrasionallıq, duyğu, emosiya qadın cinsində təsəvvür edilməyə başladı və dediyim kimi ən pisi də bu idi ki, bu anlayışlara əxlaqi və dini kateqoriyalarla yanaşıldı və kişilərə aid olan bu yaxşı sayılmağa başladı, ilahi hesab edilməyə başladı, qadınlara aid olan isə, o bölgünün o qadınlara aid olan hissəsi isə pis və şeytanı sayılmağa başladı. Və bu təkcə simvollaşdırma ilə qalmadı, həm də sındırılmaz, sərt bir stereotipə də çevrildi. Yəni, o vaxtdan sonra da, yəni, əlbəttə ki, ondan da qabaq başlanmışdı artıq, tamamilə artıq fəlsəfi olaraq əsaslandırılaraq qadın ağlının kişinci qədər ciddiyə alınmaması, alınanlar da mənfi duyğulara qarışmış, qorxulu bir nəsnə sayılması hələ də bizim qalıqlarından biridir. Və indi, min illər boyunca bu kişi mərkəzli, androsentrist dünya görüşünün deməli, fərqli səbəbləri artıq legitimlik qazanır, min illərdən boydur, bəridir və qadınlar təfəkkürlə bağlı fəaliyyətlərdən uzaqlaşdırırlar, aktivliklərdən uzaqlaşdırırlar. Məsələn, orta əsrlərdə 100 illər boyunca, bütün orta əsrlər boyunca təsəvvür edin ki, qadınlar universitetə yüksək eləcə də qadınların, məsələn, mədrəsələrdə, məktəblərdə məktəbə getməsi, oxuması düzgün sayılmırdı və qadınlar tamamilə onlara yeni yüklər ağılla bağlı olan bütün anlayışları onlardan uzaqlaşdırılaraq, duyğu məsələsini onların üzərinə yüklədiklərinə görə, irrasional məsələləri onların üzərinə yüklədiklərinə görə qadınları bu ağıl işi hesab edilən təlim mərkəzlərindən tamamilə uzaqlaşdırdılar və çox maraqlıdır ki, biz bunun qalığını hələ də görə bilirik. Yəni, qalığının qalığını hələ də görə bilirik. Azərbaycan özündən danışım ki, Azərbaycan zonalarında və yaxud bəzi Bakı kəndlərində qızları axıra qədər universitet oxumağa və məktəb oxumağa qoymurlar. Çünki ağıllı qadın, ayılmış qadın kimi təhlükəli ola bilər düşüncəsi ilə qadınları uzaq tuturlar təhsildən, uzaqlaşdırırlar və təsəvvürün ki, hətta bəzi yerlərdə, məsələn, Türkmənistanda bu yaxınlara qədər bildiyim qədəri ilə orada qadınlara elçi gedirərkən o başlıq pulu verirlər. O başlıq pulu savadsız qıza da verilir, çünki savadsız idarə eləmək, cahil sayıldığına görə daha asandır. Nəinki, demək, təhsil almış bir qızı, ona görə də savadsız qızlar daha baha sayılırlar. Ancaq biz şuur tarixinin dərinliklərinə uğradıqca ilhamın, sezginin, fəhmin, vəhin, ekstazın, eləcə də biliyin, müdrikliyin, zəkanın, rasionallığın və onun nəticəsi kimi meydana çıxan yazının, dilin yiyəsi kimi biz qadınları görə bilirik. Məsələn, mitik təsəvvürlərdə, pagan dinlərində, tapılmış arxeoloji qazıntılarda, qaya divar rəsimlərində,
qabartmalarda, heykəllərdə, tablet mətnlərində, dastanlarda, nağıllarda və s. bu deyilənlərlə bağlı yüzlərlə fakt gizlənməkdədir. Elə bilirəm ki, biz bu verilişin köməyi ilə kişilərin ağlı təmsil etməsi mifini biz dağıda biləcəyik və buna cəhd edəcəyik. Birincisi, mən istəyərdim ki, bu məqamda elə ağılla bağlı sözlərin kökünə baxaq bunun üçün. Məsələn, qədim türk dilində anaya öv deyilirdi və indi də türklərdə, Türkiyə türklərində məsələn, anasız qalmış uşağı, yetim uşağı öksüz deyirlər, o qalıq otur və yaxud bizdə öcək ana sözü ki var, oradakı ök sözü həmən sözdür. Amma maraqlıdır ki, buradakı o ök ana demək olan bu söz eyni zamanda öyrətmək, öyüd, və yaxud hal-hazır ki, Türkiyə türkçəsində öyrətmən, öyrənci sözlərinin də köküdür. Yəni, buradakı o öy, bunlar hamısı bu ök dolan anadan öyrəniblər. Yəni, ana öyrədəndir, ana öyüd verəndir. Və yaxud ən qədim dillərdən olan, ölü dillərdən olan şumerciyəyə baxırıq, burada anlama və ağız sözü ilə bağlı olan sözlərin hamısı eyni zamanda ana ilə ana sözü ilə eyni etimoloji kökə malikdir. Məsələn, amaş, umuş, uş, uz anlama deməkdir, ağıl deməkdir və ama onda ana deməkdir. Bunu demək Osman Nədim Tuna öz əsərində türklərin yaşını ilə bağlı olan bir əsərində və onun Şumer ilə bağlı araşdıran gözlərində bunu qeyd edib. Və yaxud da bu təkcə Azərbaycan türk dillərində deyil, eyni zamanda Slavyan dillərində də biz bunu edə bilirik. Məsələn, Slavyan dillərində ana mana sözüdür, un ağıl deməkdir. Yəni orada da yenə biz görə bilirik ki, burada da yenə ana ilə um arasında etimoloji yaxınlığı görə bilirik. Və yaxud türkçədə us ağıl deməkdir. Usman sözü var, uzman sözü, usta sözü var, amma eyni zamanda us sözü də yenə qədim türkçədə biz kökünə gedib baxacağıq ki, yenə bu ana mənasını da verir. Bu təkcə demək Slavyan dillərinə yox, eyni zamanda Hind Avropa dillərinə də baxacağıq. Məsələn, talantlı və istedadlı adama geni deyirlər, genius deyirlər. Bu geni sözü, genezis sözü ilə eyni kökdən gəlir. Genezis, ekologiya, qadın deməkdir, doğum deməkdir. O sözün başqa variantı jen, jenşina, zən. Bunlar və yaxud məşhur yin-yangdakı yin, bizim türkçəmizdəki gün, qın, analıq orqanı vaxtı ilə deməkdir. Bunlar hamısı eyni köklü sözlərdir. Və hansı ki, dediyimiz kimi, indiki halda isə bunların hamısını kişilər, yəni, anlayışı hesab edərək kişilər tərəfindən sanki mənimsənilmişdir. İndi işin elmi tərəfinə gələk, icazənizlə. Bu da budur ki, qadın zəkasının kişilərinkindən aşağı olması məsələsi, bu da bir mifdir və patriarxalığın qadınlara qarşı yaratdığı və yaşatdığı miflərdən biridir. Məsələn, ən son elmi araşdırmalardan biri neçəsini mən misal vermək istəyirəm. Gen mühəndisləri var, onların iki dənə onlar zəka geni tapıblar. Ki, bunlar da 1998-ci ildə biri tapıb, Korni və Plomin tərəfindən bunlar tapılıb. İkinci gendə 23-cü xromosom cütü olan və cinsiyyətli müəyyənlərdən X xromosom tapılıb. Bu da umumiyyətində Dr. Hamaisterin kəşfidir. Bu nə deməkdir bu dediklərin, bunun elmi tərəfi və bu genlə zəka arasındakı nə əlaqəsi var, onu bir balaca icazənizlə çox kiçik zaman içərisində açmağa çalışacağım. Bəllidir ki, bir insan 23 cüt kişi və qadın xromosomlarından meydana gəlir. Yəni, o 22 xromosom cütü homologdur. Yəni, onlar bir-birinə bənziyirlər, amma və bu xromosomlar da X və Y xromosomlarından meydana gəlir. Lakin 23-cü cüt bu fərdin cinsiyyətini müəyyənləşdirir. Burada da deyir ki, əgər 23-cü X-dirsə, yəni 2 dənə X-X-dirsə, bu qadın cinsində dünyaya gələcək uşağı müəyyənləşdirir. Yox, əgər 1x, 1y varsa, dünyaya gələcək uşaq kişi cinsində olacaq. Və maraqlı olan budur ki, məhz zəka genləri o x xromosomlarındadır. O deməkdir ki, yəni kişi cinsində 1x, 1y varsa, o təyin edirsə onu, kişidə bir xromosom, yəni bir qat zəka geni var, qadın 2 qat, 2 dənə x-dir. Və o deməkdir ki, bir kişinin, bir oğlanın, daha doğrusu ana bətnindəki bir dölün kişi cinsinə çevrilməsi üçün anadan o X almalıdır. Deməli, nəticə budur.
Bir oğlanın ağıllı olması, bir kişinin ağıllı olması anasının aldığı genlərə və bütün anası boyu aldığı genlərə borcludur. Yəni ağıllı uşağınızın ağıllı olmasını istəyirsinizsə zəhmət çəkin, buyurun ağıllı qadınlar. Gözəl çox gözəldən çox ağıllı qadınlarla evlənməyə çalışın. Yəni hələ üstəlik başqa bir araşdırma idi. Çoxdur burada misallar, amma daha bir də başqa bir misal istəyərdim. Yenə də bu zəka genləri ilə bağlı IQ araşdırmalarında araşdırmaları tanımış bir professor var, Flynn. O göstərir ki, son araşdırmalarında kişilər, qadınlar kişilərdən zəka baxımından daha irəlidədilər və hal-hazırda da zəka genlərinə görə, yəni zəka səviyyəsinə görə bütün dünyada, bilmirəm, mən bir neçə il bundan qabaq bu faktla rastlaşmışdım, Amerikalı bir qadın var, Marlin von Zavan. O onun deməli, təsəvvür edin ki, bütün dünyada ən çox IQ-su olan, yəni zəka genlərindəki yüksək olan bir qadın sayılır. Məsələn, Einstein-də bu 190-dırsa, bu qadında 220-22-dir. Yəni, buradan indi misalları patlamaq olar. Yəni, bu baxımdan görürük ki, birazdan mütlik vəziyyət baxımdan da biz bunlar danışacaq. Amma, yəni, görsənən budur ki, deməli, elmi baxımdan, nə etimoloji baxımdan kişilərin qadınlardan zəkalı olması məsələsi doğru deyildir və bu patriarxallığın qadınlar üzərində hökmranlıq eləməsi, dominant olması üçün uydurulmuş təsiridir. Çox sağ olun, dəyərli Alov xanım. Panfarsların mənəvi ataları, İranın milli şairi Ferdusi, Şahnaməsində yazıbdır ki, zən və ejdaha hər du dər xaq bi, cəhan pak əzin hər du napak bi. Yəni, qadın və ejdaha hər ikisinin də torpağın altında olması yaxşıdır. Sadəcə o zamandır ki, dünya bu iki pislikdən təmizlənə bilər. Və başqa bir şeirində deyibdir ki, zənan ra setayi, səqan ra setayi, kik, səq, bəhəz zəni parsaq. Qadınları övmək və ya sitayiş etmək yerinə deyir ki, itləri övün, o iti sitayiş edin. Niyə ki, o bir itin dəyəri 100 qadından, 100 dindar qadından belə çoxdur. Yəni, o it 100 qadından daha yaxşıdır. Bu şair ki, günümüzdə panfarslar onu pərəstiş edirlər. Qadınları şeytana, əjdahaya bənzədirdi. Yəni, onları itdən aşağı bilirdi. Və başqa şeirlərində də vardı bu tür cinsiyyət. Bizim qadın cinsi ilə savaşdığı məsələ vardı başqa şeirlərində də. Bildiyiniz üzrə, İran İslam Cümhuriyyətinin də qadına yaxşı baxışı eynidir. Bu rejim qadına insanı başdan çıxardan bir şeytan kimi baxır. Sizcə qadın ağlı tarix boyu necə şeytaniləşdirildi? Biz etimolojinin köməyi ilə bu prosesi izləyə bilərikmi? Siz etimoloji araşdırmalarınızda bununla bağlı hansı qənaətlər əldə edə bilibsiniz? Buyurun. Bilirsiniz, qadınları nəzərdə tutan çoxlu söyüşlər var və bu söyüşlərin etimologiyasına baxanda görürsən ki, keçmişində bu sözlər çox müqəddəs məna daşıyıb. Onlardan biri də bu cadugər məsələsidir. Ki, cadugər, türklərin cadı dediyi, cadugər dediyi, yəni çox mənfi mənada qadına ünvanlanmış təhqiramiz sözlərdən biridir. Hansı ki, dünyanın ən qədim dünya görüşü sayılan şamanizmin deformasiya edilmiş fiqurları olan cadugərlər də əslində monoteist dinlərindən sonra qaralanmağa başladılar. Məsələn, burada rus dilində cadugər ya da ki, ifritə ya da küpə girən qarı mənasında işlədilən bir söz var, vedma. Bu söz bir zamanlar əsla söyüş deyildi, bu bilici qadınlara deyilirdi, sözün kökü olan o ved, indi də rus dilində sezməklə, müdrikliklə, idarəçiliklə bağlı sözlərin əsasında dayanır. Vidit görmək deməkdir, vidayuş şey sözü var, xəbər olan bilən deməkdir, baxan deməkdir və yaxud aparan veduşi sözü var, idarə edən sözü var və yaxud bunların hamısına bu dünya görmüş deməkdir, bunların bir mənaları da. Bunlar hamısında vid və yaxud ved kökünə bağlanır və hansı ki, və Hind fəlsəfəsində də mərkəzi yerdə olan bir onların fəlsəfi təlibi var, Veda adlanır bu da. Veda da biliklər deməkdir, müqəddəs dini bilik
bilgiler demekti. Ve bu da dediğim gibi gördüğünüz gibi hem de bu sözden yaranmış, yani gören, bilen, müdrik kadın manasında vedma sözü işlenir Ruslarda. Eləcə de İngiliz dilinde de wish sözü var. Bu hem bilik sözünün köküdür. Eyni zamanda bunlar da yine de burada da küpe giren qarı, cadüger mənası da işlenir. Hazır ki mənada. Hansı ki kökünde bu da bilik demektir. Ve hemen sözün Alman dilinde wiss şeklinde demek çevrilir. Ve wissin sözü var. Ama wissin bilmek yaxud da ki wissenschaft yaxud alim demektir. Wissenschaft bilik demektir. Yani gördüğünüz kimi bu vid, vis, vich sözü və ya bu tam qadınla əlaqədar mənalarda olan şaman qadını əslində nəzərdə tutan bir kəlmə idi ki, sonralar bunu, yəni bu vich sözünü ingilis dilində indi bilikli qadın, cadugər kimi sözü artıq o sözü çirkin bir təhqir kimi hal-hazırda ruslarda vedma deyirlər, ingiliscədə vich deyirlər və məna, mənfi məna təsirinə məruz qalıb bu. Və çox maraqlıdır ki, bu o qədim şaman qadınlarının sonralar cadugərləşdirilməsi və yaxud da çinləşdirilməsi, neqativləşdirilməsi çox təəssüflər olsun ki, bizim bəzi nağıllarımızda da özünü göstərə bilər. Məsələn, bizdə küpə girən qarınlar var. Alt dodağı yer süpürür, üst dodağı göy süpürür. Və bu cadugərlərə qarşı da bilirsiniz ki, 20-ci əsrdə çox böyük bir müharibə başlandı və hətta bəzi mənbələrdə 3 milyona qədər cadugər qadının ortodoks fermalarında yandırılmasına faktlar var. Və bu qadınların da niyə yandırırdılar? Yəni cadugər qadın nə idi ki, nə günahı vardı ki? Çox istərdim bir dəfə də hansısa verilişlərin birində bunu çox geniş şəkildə toxunaq. Yəni bu da yenə bilikli qadın kimi onlara şeytandan bilik alıb dünyaya pislik eləyən bir qadın qadına verilən bir ünvan idi bu cadugər və onları o şəkildə yandırırdılar. Və maraqlıdır ki, İrlandcada bilici qadınlara putones deyilir, amma bu söz həm də ingilislərdə peyğəmbər demək, həm də cadugər deməkdir. Sözün kökünə gələcək. Sözün kökü fransız dilində də bu pityadan törənən bir sözdür. Putian kimi hal-hazırda fransızda fahişiyə deyilir, amma bu sözün də kökünə gedib çıxacaq, Putya adlı bir dənə ana tanrıya gedəcəyik. Baxmayaraq ki, bu dişi qurd olub, yəni sözün özü də yəni o Pityadan törəyib. Pitya, necə ki, bu qədim türklərdə Asina var idi, Romalıların, yəni Asina dişi qurd idi. Eyni zamanda Romalıların, Qalların və Yunanların da ana tanrısı Pitya. Onun da simvolu dişi iç və dişi qurd idi. O da deməli o da gördüyü kimi ilahi bir mahiyyətə malik olan bir demək varlığı simvolizə edirdi. Amma sonra nə oldu? Həmin o Pitya oldu Puta, Putain, Biç, Piçə gəldi, Piç və bugün türklərdə işlənən Biç sözü həmin sözün köküdür. Yəni Anadolu türkçəsində necə də bizdə bir sözü həm qeyri doğulmuş deməli qeyri qanlı doğulmuş uşağa deyilir. Bir zamanda çox adama deyirlər. Çox bic adam deyirik. Bilmirəm Cənubi Azərbaycanda bu söz işlənir yoxsa yox. Bəli, çox adam amma söz yəni bu cür söyüş bəli o söz yəni bir sözü bizim söz deyil. Yəni demək istəyirəm ki bu alma sözü, piç sözünün, pikka sözünün və ya putya sözünün, pitya sözünün müxtəlif şəkil dəyişməsi ilə gəlib günümüzə çatması və mənfi bir məna qazanmasıdır. Yəni burdan da demək istədiyim budur ki və yaxud başqa bir misal, Türkiyə türkçəsində yosma sözü var. Belə əxlaqı elə də ciddi olmayan qadınlara deyilir bu. Amma bu da yenə ordakı os us sözünə ağıl deməkdir. Ağıllı bilicilik deməkdir. Yəni, biraz əvvəl dedim, yəni çox bilmiş deməkdir, o vaxtilə gözəl bir məna da daşıyırdı, amma sonra gəldi o yoldan çıxardan əxlaqsız qadına yosma deyilməyə başladı. Yəni, bilikli qadından qorxma bugün də Türkiyə türkçəsində təəssüf ki, bəzi atalar sözlərində qalır. Məsələn, adamın deyir oxuyanı qadı olar, qadının oxuyanı cadı olar. Yəni, demək istəyir ki, kişinin oxuyanı qazı olur, qadının da oxuyanı cadugər olur. Yəni, bu şəkildə də qadınların təhsildən yayındırılması, qadınlarla bilic arasındakı yaxınlığın təhlükəli sayılması məhz bu ifadələrdə də yenə özünü göstərə bilir. Yəni, göründüyü kimi demək istədiyim budur ki, elə bu kəlmələrin indiki mənada işlənməsi ilə onun kökünə gedib çıxanda görürsünüz ki, qadınların bilic məsələsində necə şeytanlaşdırılıb bugünümüzə qədər gəlib çıxması
necə də ağlı bir şəkildə hələ də mövcuddur. Çox gözəl. Alov xanım, siz yazılarınızda göstəribsiniz ki, qədim kültürdə ağıl, dil, yazı, nütq qadınlarla əlaqələndirilibdir. Həmçinin ağıl tanrıların qadın cinsində təsəvvür edilibdir. Bu tezinizi açıqlaya bilər misiniz? Buyurun. Bəli, demək qədimə baxanda, qədimin, yəni insanlıq tarixinin müxtəlif kulturların dərinliklərinə getdikcə, bilirsiniz ki, çoxtanrılı pagan dinlərinə gedib çıxırıq və çoxtanrılı dinlərdə hər şeyin demək olar ki, öz Allahı ilahəsidir və yaxud tanrıçası vardır. Ağıl da, müdriklik də hər zaman qadınlarla əlaqələndirilirdi qədim dünyada. Məsələn, qədim Misirdə tanrı Seşad, həm də müdriklik və ağıl tanrısı idi, qadın tanrı idi özdə. Və yaxud qədim Yunanlıların da ağıl tanrısı qadın cinsində təsəvvür edirdi, adı da Afina idi. Hal-hazırda da o, yəni Yunanistanın paytaxtı bu qadın tanrının adı ilə bağlı. Biraz əvvəl Sofiyadan misal çəkdim. Sofiyanın özü müdriklik tanrısı idi, fəlsəfənin adında indiyə qədər qalır. Eləcə də Afina anası ağıl və hikmət tanrısının ikisi. O da demək o da ağıl qəli bir qadın. Maraqlı idi ki, Afina anası Metisin qarnındaykən Zevs onu udur, deməli Metisi udur Zevs. Və sonra beləliklə də belə deyilir ki, o Metisi udmaqla Metisdə olan o əsas qabiliyyətləri, ağlı, müdrikliyi ələ keçirir. Və Afina da atasının başından doğulur bu şəkildə. Doğa bilən kişini Zevsin simasında görürük. Yəni burada da deyim ki, yəni təkcə kişilər ağıl və müdrikliklərini qadınlardan mənimsəmiblər. Biz də görürük ki, o matriarxatdan patriarxatlığa keçid dövründə qadınların doğuculuq qabiliyyəti də yenə kişi tanrılar tərəfindən Zevsin simasında mənimsənilir. Eləcə də demək Romada da yenə ağıl tanrısını qadın təmsil eləyir. Minerva adında bir qadın tanrıdır. O, deməli onun bütün heykəl rəsimlərində də onu bayquş, ağıl mücəssiməsi olan, ağıl heyvanı olan bayquş təmsil eləyir. Amma sonralar deməli orta əsrlərin qadın antiqadın cəhənnəmində görürük ki, bu cür gözəl cazibədar ağıl tanrıları necə eybəcərləşir, donqar belli olur, uzun kirli dağınıq saçları var. Pıtlaşıq cırcındır içərisində xarabalarda gəzirlər. Yəni, bunlar cadugərlərdir, yanlarda da qarğalar var. Yəni, bir-bir çevrilmə yaranır və beləliklə də o ağıllı qadınları, o daha doğrusu ağıl tanrıçalarını, ağıl ilahələrini orta əsrlərdə cadugərlər çevirirlər və negatif mənalar yükləyirlər. Eləcə də Avropanın yeri gəlmişkən Avropadan danışırkən, onların da qədim yerli xalqlarından olan ketlərdə də ağıl və bilik tanrısı Keridven adında bir ana tanrıydı və yaxud Skandinaviyada da yenə də Snorta adında, elə ağıl demək, mənası ağıl demək olan başqa bir qadın tanrı vardı. Vordan, o da başqa bir qadın tanrıydı, o hər şeyi bilirdi və ondan heç ümumiyyətlə sınırmaq mümkün deyildi. Sumerlərdə də biz eyni şeyi görə bilirdik, qədim ərlərdə ilham və bilik tanrısıydı. Əlavə olaraq da o kəhanət və yuxu yozan kimi təqdim edilirdi. Sonra qadın Mesopotamiyada inanla işlər adlanırdı. O da yenə bilik, intuisiya və yaxud fəhm tanrısıydı. Möhürlərdə işlər haqqında yazırdılar ki, o Kisurunun fəhm tanrısıdır. Yəni ona belə bir titul verilmişdi və bilicilərə idarə edən və yaxud Kualı qadın peyğəmbər kimi bəzən ondan söz açılır. Yaxud Yunanıstanda Tanrılar anası Qaya o qədər bilikli idi ki, o gələcəyi də görə bilirdi və gələcəkdən xəbərlər verə bilirdi. Onun xüsusi qadınları vardı, sivillalar vardı, fiyallar vardı. Bunlar qadın peyğəmbərlər idi. Yəqin ki, bir dəfə də biz qadın peyğəmbərlərlə bağlı bir veriliş eləyərik. Orada bunlardan geniş danışaraq. Və bu Qaya da biz burada görürük ki, transseksuallaşdırılır. Yəni, cinsi dəyişdirilir. Bunun xüsusiyyətləri köçürülür kişi tanrılaya. O da o verir artıq bu dəfə deməli biliciliyi qadınlara.
Çox maraqlı başqa bir məqam. Yunanistanda ilham pərləri qadın cinsində 9 dənə muza idi. Hələ də deyirlər o ilham pərləri. Görürsünüz, orada qadın cinsində bir səslənmə var. Beynimizdə bir assosiasiya yaranır qadınla yenə. O ilham pərləri. Bunlar muzalar idi. 9 muza vardı. Vaxtı ilə bunlar şeir tanrıları, tanrıçaları olublar, amma sonralar bunlar sənət tanrıçaları olub. Məsələn, muzey sözü də həmin sözdən götürülüb yeri gəlmişkən, mozaik sözü oradan götürülüb. Və onlar bir yaradıcı sənətkar muzanın verdiyi ilham olmadan bir kəlmə, bir şey yarada bilməz. Ancaq hansı ki, bunların mənalarının etimologiyasında bu söz eyni zamanda men, mon sözü ilə əlaqəlidir və mənası da ağıl, düşüncə və yaradıcılıq qabiliyyəti deməkdir. Çünki onun anası, yəni muzaların anası Mnemozone-də, o da yaddaş tanrıçası idi. Məsələn, o sözdən də tibbin terminlərindən bir siz işlərsiniz. Amnezi yaddaşı bir şey yadına salmamək xəstəlikdir və bu da yenə Mnemonezyanın adından götürülür. Və yaxud yuxu yozma işləri, çünki onlar gələcəyi görə bildiklərinə görə, bu peşə də yenə qadın peşəsi idi, onun şumerli ana tanrı birbaşa keçdiyi anla əlaqəsi var idi. Amma sonralar bu da yenə görürük ki, yuxu yozma kimi gələcəyi görmə, o cür müdriklik, biliklilik qabiliyyətini də yenə də qadın tanrılarının əlindən alırlar. Patriarxalığın möhkəmləndiyi dövrlərdə Yusif peyğəmbərə verirlər. Məsələn, deyirlər ki, Yusif peyğəmbərin ən gözəl xüsusiyyətlərindən biri, qeyri-adi xüsusiyyətlərindən biri buydu, çox gözəl yuxu yoza bilirdi. Hansı ki, deyirik, görürük ki, bunun kökündə bu qadınlardan bağlıdır. Yəni, belə demək mümkünsə, miflərin dərinliyinə getdikcə, biz qadın tarixinin gizlilikləri ilə həm də burada rastlaşa bilirik. Çox gözəl. Dəyərli Alov xanım, qadın ağlı haqqında mentalitet və din nə deyir? Atalar sözlərimizdə qadın ağlına münasibət necə görülür? Buyurun. Deməli, belə bir söz var bizdə, ağıl ağıldan üstün olar. Belə bir atalar sözü var. Yeri gəlmişkən bu atalar sözünü də bir balaca, bir iki də verilmişəm, yenə verilişdə yeri gəlib deyəcəm. Çox maraqlıdır ki, bu atalar sözü ifadəsi də özü çox belə dərindən baxanda hədsiz dərəcədə kişi mərkəzli dünyaya xidmət edən bir sözdür. Sanki analar sözü ola bilməz. Çünki adətən atalar sözləri müdrik sözlərdən müdrik sözlərlə əlaqələndirilir və analar sözü ola bilməz. Ancaq müdrik sözləri atalar deyirlər. Nəysə, belə bir atalar sözümüz var. Ağıl ağıldan üstün olar və burada da maraqlı olan budur ki, bu sözdə qadın ağlı hesaba qatılmır. Niyə görə? Çünki bizim qədim atalarımıza görə, ki, bu qədim deməzdim, indi birazdan izahını verəcəm ki, bu nə zamandan başladı. Yəni, patriarxallaşmış atalarımıza görə qadının ağlının boyu gödəkdir, qadın ağlının yeri də topuqdur. Məzmunu isə şeytanidir və yaxud arvada qulaq asa, Ağasan kişi də onun dediklərinin tərsini eləməlidir, yoxsa üç günə çökəcək. Bununla bağlı mən atalar sözlərini sağ çəkmək istəyirəm. Deyil, arvadın ağlı topuğunda olar və yaxud arvadın saçı uzun olar, ağlı gödək olar. Arvada qulaq asan şeytana qulaq asar. Arvada qulaq as, tərsini elə. Arvad şeytana papış dikər. Arvad şeytana papışı tərs deyindirər. Arvad ağlı ilə oturub durur. Belə ironik kişilərə atılan sözlər var. Və yaxud arvadsan get boz başını pişir, arvad ağlı ilə kişi işlərinə baş qoşma kimi ifadələr var. Yəni bu Bəli, axtarsaq çox tapacağıq. Çox belə sözlər həqiqətən də. Yəni bu tipdə sözlər əslində göstərir ki, cəmiyyətin qadınlara, onu qadın, belə deməyim ki, burada qadın ağlına necə bir ironik yanaşma var, qadını necə əksiltmə var və burada yəni əslində bu cümlələrlə əslində qadınlar necə təhqir olunur və onun qadının səsini, qadının sözünü, necə bu stereotiplər, bu fikirlər necə qadın səsini və sözünü onun ailəsində və sosial həyatda eşidilməz eləyir, sayılmaz eləyir. Yəni, ancaq bunu da burasını dərhal bunu qeyd eləmək istəyirəm ki, xalqımızın İslamdan öncəki, İslamdan qabaqki kulturasında yəni, belə ifadələr, belə yanaşmalar yoxdur. Bunların böyük əksəriyyəti məhz İslamlaşdığımızda, yəni xalqımız, Azərbaycan xalqı İslamlaşandan sonra
bu sözlərin böyük bir meydana gəlir və bunların bir müəyyən bir hissəsinin birbaşa İslamlarla əlaqədən onlara da toxunacaq. Məsələn, və buradaca deyim, bu təkcə, amma indi İslam deyirəm, elə çıxmasın ki, o biri dinlər, monoteist dinlər süddən çıxmış ağ qaşıqdır. Onlarda da yenə qadınlara qarşı münasibətdə dəhşətli dərəcədə qadın ağlı ilə bağlı çox əksildici, çox təhqiramiz məqamlar var. Məsələn, elə bir İncildən misal vermək istəyərdim. Deyir ki, İncil, demək, Timoteosa da belə bir fikir var, deyir, qadın itaatkarlıqla və sakitcə öyrənsin və amma qadınların öyrətməklərinə, kişiləri idarə eləmələrinə icazə vermərəm. Və yaxud başqa bir yerdə, yenə də Korintoslulara bölməsində belə bir yer var. Deyir ki, qadınlar kilisədə səssiz qalsın, çünki danışmalarına icazə verilməmişdir. Onlara boyun əyib söz dinlənmələri buyurulmuşdur. Qanun bunu deyir. Əgər bir şey öyrənirlərsə, evdə ərlərindən soruşsunlar. Bu da göründüyü kimi, yəni qadın susacaq, səsini çıxartmayacaq. Bir öyrənmək istəyəndə də Əlahəzrət ərinə müraciət edib onlardan bir şey öyrənə bilər. Çünki onun öyrənə, özünün bildiyi bir şey yoxdur. Kimi bir məna verilir bu, məna çıxarıla bilər bu, demək, dini mətnlərdən. Alov xanım, bir məqalənizdə qadının ağlının əksikliyi və qadınların əksəriyyətinin cəhənnəmlik olması ilə bağlı bir hədisdən bəhs edibsiniz. Bu hədisə görə qadın nədən əksik sayılır, əksik ağıllı və cəhənnəmlik sayılır? Buyurun. Bilirsiniz, səhih sayılan hədislərin bəli, birində deyilir ki, birinci oradan başlayaq, səhih sayılan hədislərdən birində deyilir ki, mən bu fikrin mənbəsinə toxunmaq üçün bunu demək istəyirəm. Deyir, dini bayramların birində Məhəmməd Peyğəmbər bayram namazı qılmaq üçün namazgaha gəlir. Bu yer gəlmişkən birinci bu səhihin hardan gəlməsi ilə bağlı deyim. Bu səhih, Buxari, Müntəsir, səhih, yəni bu səhih sayılan hədislərdir. Buxarinin hədislərini səhih sayılıb, yəni o hesabdan bu hadisənin olmasına bir müsəlman həqiqətmiş kimi yanaşmalı və inanmalıdır. Və təzən təkrar edirəm, indi başlayıram əvvəlki bu hadisənin necə olmasını əvvəl tamaşaçıların nəzərinə çatdırın, sonra indi onun deməli, yozumuna keçəcəyik. Nə demək istəyir bu səhih? Harada qalmışdı? Peyğəmbər, Məhəmməd Peyğəmbər namazgaha gəlir, bayram qılmaq üçün gəlir, görür ki, qadınlar da bir tərəflərdə oturmuşlar. Bilirsiniz ki, burada, yəni, bilirsiniz deyəndə bunu sizə demək gülməli olardı, çünki elə İran onun hal-hazırda da ən gözəl təmsilçisidir. Qadınlar və kişilər eyni yerdə oturmazlar. Hərəsi bir, qadınlar bir tərəfdə oturacaqlar, kişilər bir tərəfdə oturacaqlar. Təbii ki, çox səbəblər var, ora gitməyəcək, çünki onda tamam mövzudan qırağa çıxacaq. Qərəz, harada qalmışdıq, demək, Məhəmməd Peyğəmbər bayram namazı qılmağa, görür ki, qadınlar bir tərəfdə dayanıblar, kişilər bir tərəfdə dayanıblar və yaxınlaşır o qadınlara, üst sıra olara və deyir ki, ey qadınlar, çoxlu sədəqə verin, çünki mənə cəhənnəmliklər göstərildi, əksəriyyəti də sizlərdiniz. Mən burada hər bir bu nüansın hər birinə toxunmaq istəyirəm ki, niyə qadınlar sədəqə verməlidirlər və bunlar niyə cəhətlərdir? Necə, bunu bura keçməzdən əvvəl qadınlar soruşurlar Məhəmməd Peyğəmbərdən ki, yəni biz niyə görə çox sədəqə verməliyik ki, cəhənnəmliyik və ümumiyyətlə biz niyə cəhənnəmliyik ki? Demək deyir ki, yəni və yaxud niyə cəhənnəm əhlinin əksəriyyəti bizləri? Qadınlar da bunun səbəbini soruşanda Peyğəmbərin belə bir cavabı olur. Deyir ki, çünki siz ona buna çoxlu lənət oxuyursunuz, ərlərinizə qarşı nankorluq edirsiniz və bu kitabdan da və qəribədir ki, öz ağlına hakim olan və dinlə bağlı yaşayan kişilərin ağlını başından çıxardan, siz
əksik ağıllı və əksik dinlilər kimi başqa heç bir kimsə görmədim. Yəni, mən bütün ömür boyu sizin kimi əskik ağıllı və əskik dinlilər görmədim ki, bu qədər əskik ağılınızla siz kişiləri, yəni öz ağılına hakim olan və dininə bağlı yaşayan kişiləri yoldan çıxardırsınız. Təxminən belə bir hədisdir. Və indi bu dəfə qadınlar soruşurlar ki, Məhəmməd Peyğəmbərdən ağlımızın və dinimizin nöqsanı, əksikliyi nədədir? Peyğəmbər deyir ki, yəni bu dəfə Peyğəmbər suala cavab verir. Deyir ki, iki qadının şahidliyi bir kişinin şahidliyinə bərabər deyil. Qadınlar deyirlər, bəli, həqiqətən də. İranda hələ hələdirdilər. Bəli, elə o da öz təkrar edir onu, deyir, bəli, iki qadınlar da deyirlər, bəli, deyir ki, onda yaxşı. Bax, bu, yəni iki qadının şahidliyi, bir kişinin şahidliyi ona görə ki, dinləndi. Əlavə də, aybaşı vaxtında da namaz qılmırsınız, oruç tutmursunuz. Elə deyil, yenə də deyir, qadınlar bəli dedilər. Yəni, buradan da çıxan nəticə budur ki, artıq qadınlar buradan anladılar ki, bunlar dinən əskikdilər. Niyə görə? Çünki kişilərlə müqayisədə daha az namaz qılırlar bütün ömürlər boyu. Çünki aybaşı olduqları müddətə hər ay bir neçə gün onlar murdar sayılırlar və həmin vaxtda namaz qılmırlar və namaz qılmadıqlarına görə kişilərlə müqayisədə daha az demək, aynı yerinə yetirmiş olurlar. Bu baxımdan bu cəhənnəmin hesabına yazılır. Üstəlik də ki, iki qadının şahidliyi də bir kişinin şahidliyinə bərabərdir, çünki qadının ağlı azdır. Və bu iki dənə fakt da gətirir qadını, üstəlik də burada deməli, lənət oxuyurlar və s. Bunlar hamısı yığılır bir yerdə qadınların günahı kimi və onları cəhənnəmli eləyir. Yəni, indi bu cür hədislər yeri gəlmişkən çoxdur. Yəni, mən sadəcə olaraq indi Buxarının adını çəkdim, amma Müslim var, Nəvai var, Muvatta kimi İslam hədis ədəbiyyatının səhih mənbələrində də buna bənzər hədislər çoxdur. İndi birinci baxacaq ki, yəni bunları biz yozmağa başlayaq ki, bunları şərh edək ki, burada nə baş verdi ki, bu qadınlar niyə cəhənnəmlikdir? Demək, bu dedik ki, birinci səbəb kimi bunlar göstərdi ki, Məhəmməd Peyğəmbər özü dedi ki, bunlar lənət oxuyurlar ərlərinə. Yəni, ərlərinə lənət oxumaq, yəni qarğış eləmə mənasında. Birincisi, buradan başlayaq ki, bir insan nə zaman qarğış eləyir? Məlumdur ki, söyüş kişilər ədəndə və yaxud bir psixologiya keçirəndə, bir ədalətsizliyə uğrayanda, nəyinəsə bağlı qıcıqlananda onlar söyüş söylər və söyüş söymək kişi peşəsi hesab edilir. Qadınlar da qarğış eləyirlər. Çünki o məqamda hətta psixoloji olaraq rahatlaşdırırmış ikisi də. İnsanı biraz hətta terapi kimi söyüş söyməyi hətta məsləhət də görür bəzən, bəzi psixologlar, insan rahatlaşır onda. Yəni, burada soruşan yoxdur ki, bu qadını hansı vəziyyətə gətiribsən ki, sən o gəlib orada qarğış eləmə həddinə çatır. Bunun üzərinə gedən yoxdur. İkincisi, dedi ki, ərlərinə qarşı bu mançorluq eləmələri məsələsi işlətdi. Çünki onlar dedi, qadınlar ərlərinə qarşı mançorluq edirlər. Burada da indi gələk, baxaq, görək, bir müsəlman qadın hansı şəkildə ərinə qarşı mançorluq eləyir. Yəni, birinin nankörlük eləmək nə deməkdir? Birinin elədiyi yaxşılığı danmaq, pisə yozmaq, onu heçə saymaq deməkdir. Onun yaxşılıqları alt hesab eləməkdir. Və elədirsə, gəlin İslamda, onda baxaq görək elə həqiqətən də İslamda qadınlar, kişilərə qarşı nankörlük edirlər və yaxud da ki, bunun üçün kişinin qadın üzərində hansı haqları var ki, bu haqlara qarşı qadınlar haqsızlıq edirlər. Birinci oradan başlayaq ki, yəni tamaşaçıların hamısını bildiyi kimi, bütün günəylərin bildiyi kimi, bu dinin müqəddəs kitabında kişi qadından üstün yazılır. Yəni, Əl-Bəqərə surə 222-də yazır ki, kişilər qadınlardan üstündür. Yəni, o deməkdir ki, bu kişinin arvadı üçün dediyi hər söz yerinə yetilməsi gərəkən bir hökmdür. Arvaddan da ərdən qulaq asmaq tələb olunur, itaət tələb olunur. Əgər itaət eləməzsə, əks halda əri onu yataqda ignor eləyə bilər, onu yatağına ayıra bilər. Bu, Nisa surəsi 34-də yazılır. Yenə də itaət eləməzsə, onu döymək haqqı var. Yenə Əl-Nisa 34-də yazılır. Hətta
hoşuna gəl, yəni qadını da yenə hoşuna gəlməzsə onun üzərinə gələn qadınlardan üçünü, dördünü alma haqqı var. Əl-Nisa surəsi 3-də. Ürəyi istəyən zaman, məsələn, qocalanda onu boşama haqqı var. Hətta boşayanda da uşaqlara anaya verməyib öz üzərində saxlama haqqı var. Cənnətə düşəndə bir kişinin saysız hesabsız hürlərə yiyələnmə haqqı var. Amma heç birisi də bunların müqabilində də qadınlardan tələb olunan nədir? Öz günü bacıları ilə baş-başa verib Allahın evdəki nümayəndəsinə qul kimi sözsüz, cani könüldən itaat eləməsi və təşəkkür eləməsi lazımmış. Tələbə bax. Bütün bunların müqabilində qadın evi, yəni göydə Allah, evdə ər. Ərə deməli itaat eləməliymiş. Və əgər ki qadınlar çaşıb bunlar deməli itaat etməzlərsə, o zaman onlar nankör olacaqlar və nankör olduqlarına görə də cəhənnəmə vasıl olacaqlar. Cəhənnəm də biz bilirik, cəhənnəm də nə cür bir yerdir. Cəhənnəmə düşən odda yanacaq, dərləri odda pişəcək, yeniləcək, bir də təzədən bir də yanacaq. Məsələn, və yaxud dəmir qamçılarla onlar qamçılanacaqlar, qatrandan köynək giyəcəklər, üzləri odla örtüləcək, oddan onlara paltar biçiləcək, sonra nə bilim, bağına qaynar su töküləcək, irinli və daxılıq qurub giyəcəklər, qaynar və irinli su töküləcəklər, o qədər onlar əzab çəkəcəklər, zülüm görəcəklər ki, ölüm istəyəcəklər. Ancaq əbədi olaraq əzab çəksinlər deyə ölə də bilməyəcəklər. Niyə? Ərlərinə qarşı mançorluq ediblər. Hansı mən, və orada da hansı ərin də xüsusiyyətlərini saydıq. Onun üstündə günü gətirəcək, ona itaət eləməsi lazımdır, onun üstündə ağalıq eləyəcək, onu döyə bilər, yatağından uzaqlaşdıra bilər, onun uşağını boşanda əlindən ala bilər və bunun müqabilində qarğış eləməməlidir, təşəkkür eləməlidir, susmalıdır, itaət eləməlidir. Əgər bunlar olmazsa, bu cəhənnəmdə onu, yəni bu dünyada yaşadığı cəhənnəm azmış kimi, o birisi dünyada da sadaladıqların başlarına gələcəkmiş. Yəni siz təsəvvür edə bilirsiniz, bu biraz başqa nöqtəyi nəzərdən baxanda bu necə görünür. Bir əlavə olaraq da, Pınar xanım, əgər kişilər yalnız Allaha itaət eləməlidirlərsə, Allahın quludularsa, qadınlar həm Allaha, həm də ərlərinə itaət eləməlidirlər, həm ərlərinə hərfi mənə də qulluq eləməlidirlər, hətta səcdə eləməlidirlər. Yenə də səhih hədislərin birində deyilir ki, Allahdan başqasına səcdə etmək caiz sayılsaydı, arvatların ərlərinə səcdə etmələri əmr edilərdi. Bunu da kim yazır? Böyük İslamın ən böyük filosoflarından biri olan Qazzali. Özü də həm də təkcə səcdə və itaat etməməli yox. Və əlavə olaraq da ərinə qarşı nankörməlidir. Yəni, əri nə zülüm eləsə, qarğış eləməməlidir. Hər zaman ağzı şükürdə olmalıdır. Məmnun görkəmləri olmalıdır. Baş aşağı olmalıdır. Əyyub gözümdə olmalıdır. Ər kölgəsini Allah kölgəsi saymalıdır. Bu, yəni, təsəvvür edin ki, bu cür düşüncə hələ də İslam ölkələrində hələ də mövcuddur. Sonra gəlirik. İndi yenə də o başqa bir tərəfə keçirik. Qadınların əksik ağılları ilə ağına yenə bağlı kişiləri yoldan çıxartmaları məsələsini indi toxunaq. Bu da yenə oradakı izahlardan biridir ki, nə görəsiz? Hansı günahın sahibsiz? Çünki bu cür əksik ağılından siz ağılına hakim və dininə bağlı kişiləri yoldan çıxardırsınız. Çox maraqlıdır ki, burada qadın ağılının həm kəmiyyəti, yəni əksik olması, həm də keyfiyyəti, yəni yoldan çıxarıcı, şeytanı olması bu cümlədə bu müəyyənləşdirilib. Hədisdə deməli bir tərəfdən kişilər qadınlarla müqayisədə mükəmməl, məsum, öz ağıllarına sahib olan, öz dillərinə sadaqətli bir varlıq kimi təqdim edirlər. Onda sual yaranır. Ay balam, nə cür olur ki, bu cür belə bir fəzilətlərə sahib olan, ki, öz ağılları sahib olan, dininə sədaqətli, bu nə cür ağılına sahiblikdir, nə cür ağılına hakimlikdir ki, bir kəmağıl varlıq olan
Bir varlık onu ağlını başından eləyə bilir. Yəni sən bir tərəfdən kişini öyüb qaldırırsan ki, onun ağıl baxımından sənə üstündür. Sən kəmağılsan, ki bu necə kəmağıldır ki, o ağlını bir kəmağıl necə yoldan çıxarda bilər? Yəni ziddiyyət insanı dəhşətə gətirir burada. Yəni və yaxud bu necə dinə bağlıdır ki? Bir də ha, kişilərin üstünlüyünü bir də budur, dininə bağlı. Yaxşı, bu necə bir dininə bağlılıqdır ki, dini əksik olan o varlıq var, ha, o bağı qoparda bilir. Qadın axı dedi, dini əskikdir. Aybaşı vaxtı, menstruasiya vaxtı, namaz qılmır, dini əskikdir. Yaxşı, bu necə oldu ki, o onu yoldan çıxartdı yenə də? Bu necə dini bağlılıqdır bu? İndi gəlir cavab, bu yenə də hədislərdə tapılır. Hədislərə baxacaq. Onun cavabını belə verilir ki, bəs, başdan çıxartma, dindən uzaqlaşdırma şeytan əməlidir və bu baxımdan qadın şeytanın şəklini dəyişmiş halıdır. Yəni, qadının şeytanvarı varlıq kimi təqdimatı feminizmin meydana gəlişindən əvvəlki İslam ədəbiyyatı o qədər çox yəni ki, az qala hətta qadından söhbət üçün onun yanına bir dənə şeytan ifadəsini mütləq qoyurlar. Siz orada şeytan sözündən mütləq rast gələcəksiniz. Yəni, indi bunu da subut üçün mən Qurandan bir neçə ayə vermək istəyərdim. Məsələn, Qurandakı bəzi ayələrdə və yaxud da ki, hədislərdə Peyğəmbərin dediyi bir ki, misala baxmaq olar. Deyir ki, Yusuf surəsində deyir ki, Allahım zindan qadınların dəvət etdiyi şeylərdən daha yaxşıdır. Onların tələlərini məndən uzaq elə. Əgər sən onların tələlərini məndən uzaqlaşdırmasan, mən onlara meyil eləyərəm və cahillərdən biri olaram. Yusuf surəsi 33. Və yaxud, yenə də Yusuf surəsi 28-də deyir, siz qadınların məkri böyükdür. Və yaxud, Hanbelin səhih hədislərində belə bir fikir var. Qadın şeytan surətində gələr, şeytan surətində gedər. Yenə başqa bir İbn Habinində yenə də başqa bir misal verir. Deyir ki, o da səhihlər misal verir. Deyir ki, qadınlar arasındakı bunlar Məhəmməd Peyğəmbərin ifadələri kimi sayılır. Ki, bu hədislərə görə bunu Məhəmməd Peyğəmbər deyib. Qadınlar arasında fəzilətli qadın 100 dənə ağ qarğa arasında, qara qarğa arasında ağ qarğa kimidir fəzilətli qadın. Yəni, o dərəcədə az bir şeydir. Və yaxud da ki, Sahih Buxarıda da yenə deyilir ki, məndən sonra, yenə də deyilənə görə Məhəmməd Peyğəmbər belə deyib ki, məndən sonra qadınlar arasında, məndən sonra kişilər üçün qadınlardan daha zərərli fitnə və fəsad buraxmadım. Yəni, və yaxud da ki, dünyadan və qadınlardan qorunun, çünki Bəni İsrafildə ilk fitnə qadın üzərindən çıxdı. Burada da görünür ki, yəni, Bəni İsraildə bu, yenə də burada İsrail hansısa bir hadisə ilə bağlıdır, bunu da üzərindən keçək. Yəni, burada da göstərilən budur ki, fitnənin yenə də ilk törədcisi, bu hadisənin də ilk törədcisi qadındır. İndi keçək daha başqa bir məsələyə. Dedi ki, orada səhifdə belə bir cümlə işlədir. Qadın ağlının, yəni ağıldan kəm olduqlarına görə iki qadının şahidliyi bir kişinin şahidliyinə bərabər. Yəni, bütün İslam ədəbiyyatı feminizmin yarandığı dövrə qədər belə bir yanaşma doludur. Ki, qadın ağlı kişi ağlından əskikdir. Ha, yer gəlmişkən deyim, feminizmin meydana gəlməsindən sonra artıq mən çox tez rast gəlirəm. Çox belə güclü bəzəmələrə, düzəmələrə rast gəlir. Buna çox belə yeni bir sözlə bunu xilas eləməyə çalışırlar ki, yox, bu o mənada deyilmiş, bu mənada deyilmiş. Açıq şəkildə deyil ki, bu qadın ağlı əskikdir. Yox, bu ayrı mənada olmuş, qadın təqdim edilmiş. Hansı ki, biraz əvvəl elə Dınar xanım elə mən başlanğıcda qadın ağlının zəkasının hətta zəka testlərində qadınların qabağa çıxdığını göstərdim.
İndi o sual yarana bilər ki, niyə görə məsələn bütün bəşər tarixi boyu deyə bilərsiniz ki, niyə görə məsələn bütün belə deyək gördüyümüz nə varsa, elm, texnika hamısı və yaxud fəlsəfə adarı ilə kişilər vardır. Bunun cavabı da çox aydındır. Amerikada zəncilərlə bağlı bir fikir var. Deyir ki, zənciyə deməli zənciyə ancaq ayaqqabı təmizləmək icazəsi verilir. Ayaqqabı. Və sonra deyirlər ki, zəncilər ancaq ayaqqabı təmizləməyə bacarırlar. Sən ancaq ona bunu icazə verirsən. Və sonra deyirsən ki, bu ayaqqabı bacarır. Çox qəribə bir şəkildə qadını təhsildən alırsan. Sən qadını onun funksiyasını ancaq doğuşla məhdudlaşdırırsan. Sonra deyirsən ki, qadın niyə yaratmış? Bütün nə varsa hamısı kişilər tərəfindən yaradılır. Hansı ki, siz bütün yaradıcılığın ki, mütləq bunu da bir veriliş eləyərik, yaradıcılığın önünə gedəndə, yəni siz hara getsəniz, yəni tarixin harasına baxsanız, görəcəksiniz ki, məsələn, nə varsa hamının qadın imzası ilə görəcəksiniz. Yəni, qadınlar, belə demək mümkündürsə, ev quruculuğu olsun, kulinariya sənəti olsun, toxuculuq olsun, yəni bütün elmlərin kökü olsun, nəyə baxsanız hamısında yəni qadın adına bas gələcəksiniz. Hamısının qadınla əlaqəsini görmüş olacaqsınız. Və nəhayət ən sonuncu, beşinci səbəb də kimi də bu götürür, deməli, qadınların din etdiyi səbəbi də onların aybaşı olmalarıdır və belə vaxtda murdar saymalarıdır və hansı ki aybaşlı murdar qadının namaz qılmamasının, yəni aybaşlı qadın bilirsiniz ki, təkcə bu İslamda deyil, eyni zamanda Yahudilikdə və Xristianlıqda da belədir. O nə kilsiyə gedə bilər, nə bir dini mərasimdə iştirak edə bilər. O murdar saydığına görə tamamilə nə əlini bir şeyə vura bilər, tamamilə geri çəkilməlidir. Məkruh sayılır, murdar sayılır. Amma bir dənə mən cavabını mən deyərdim ki, yəni əgər bu da bir qadın tərəfindən günahlandırılma bir şeydir ki, bircə onu deyə bilərəm ki, yəni siz düşünün ki, haybaşı olmayan qadın dünyaya uşaq gətirə bilməz. İnsan nəsli kəsilər. Yəni, bu necə ola bilər ki, yəni bunu da biraz izahım verir. Hər bir qadın yumurtalıqlarında insan olma şansı olan yumurtalar daşıyır və o yumurtalar hər ay biri partlayır. Əgər o döllənməsə, o yumurtalardan biri insan yaranır. Döllənəndə döllənmədikdə partlayır. Baş verir. Və bu da bizim bildiyimiz o anda bildiyimiz hadisə baş verir. Yəni, hər bir insan əslində keçmişində bir yumurta olub. Ana bətnində. Yəni, insan nəslinin davam etdirməyi üçün biz qadınların bədəni proqramlaşdırılıb və bizim fizyonomiyamız buna uyğunlaşdırılıb. Yəni, əksəd ki, bu qədər təbii, normal bir şey niyə murdar sayılmalıdır? Və indi ən sona gəlirəm. Yəni, bu çox böyük bir ədaləsizlikdə onu demək istəyirəm. Və əlavə olaraq da buna görə bir qədər təbii bir şeyə görə qadın ömür boyu dini əskikliyi səbəbindən cəhənnəmdə yanmalıdır. Hansı ki, dediyim ki, əgər aybaşı olmazsa o insan nəsli kəsilər. Sonda bir neçə kəlmə ilə deyim. Bəli, yuxarıda qadın ağlına həsr edilmiş atlar sözlərimizdən, deyimlərimizdən bunların hamısının, misallar verdim ki, bunların hamısını göstərdi ki, bunlar hamısı İslam qaynaqlarından bərk edilib, möhkəmləndi, böyük bir səslə törənib. Məsələn, Qəzzali yazır ki, qadınlarla danışmaq lazımdır, ancaq onların dediklərini tərsiləmək şərtdir. Bu fikir artıq gəlib çıxıb ki, qadına qulaq az tərsin elə, atalar çevirir. Hansı ki, bu İslam ədəbiyyatından zübəri gəlir. Və yaxud da ki, bu da nə ilə bağlıdır? Deməli, nizam-ı mülk daha sonra İslam peyğəmbərinə söykənər deyir ki, qadınlar ağıl və din baxımından aşağı varlıqlardır. Qadınlarla danışın, ancaq onların dediklərini əksin eləyin, çünki doğru olan budur. Yəni, buradan da görünən budur ki, bir tərəfdən patriarxallaşan dünya görüşdən sonra, bir tərəfdən də bunu sement kimi bərkidən təkallahlı dinlərdən sonra qadın ağıl bu şəkildə şeytanlaşdırıldı. Mən də bu qədər ki,
geçim Çok sağ olun aktarabilirim. değerli Evet, Hanım, size. Efendim. verdiğiniz değerli bilgilere göre. Verilişimizin sonlarına yakınlaştık. Artırmak istediğiniz sözünüz varsa buyurun. Artık diyeceğim hususi bir söz yoktu. Çünkü sadece diyerdim ki bu tema, yani kadınların eksiltilmesi, şeytanleştirilmesi, bu tek ümit edirəm ki bu programdan yekunlaşmayacak. Biz yine de bununla bağlı, bunun başka taraflarıyla bağlı işler edeceğiz. Değerli tamaşaçılarımızla aydınlaştırma işleri, aydınlanma bir maarifçilik işleri görəcəyik eyni zamanda. Onların beyinlərindəki yığılmış o stratifləri bircə-bircə sındırmalıyıq. Çünki əks təqdirdə qadına baxış dəyişməyəcək. Qadının özü özünün üzərindəki o baxışları bu fikirlərlə elə bilirəm dəyişə biləcək. Çünki buna təkcə kişilər inanmır. Çox təəssüflər olsun ki, qadınlar da inanır bunlara. Və belə bu arzu ilə ki, insan ayıldıqca, insan gözü açıldıkça, insan ona bütün patriarkallaşmış yanlış düşüncelerden dolduqca tabii ki özünü eski hesap edecek, daha doğrusu aydınlaştıkça, uyandıkça özünü tanıyacak, özünü bir kadın kimi təqdim edecek, özünü yeni bir kadın kimi təqdim edecek, değerli görecek, özünü sevecek, özüne inam artacak. Ve bunun için de dediğim kimi belə verişler elə bilirəm ki, köməkçi vasitə rolu oynayacak ve her bir kadına özüne değer, özüne inam artırıyor. Nasibeyle bir yerde bu verişlere Çok teşekkür ederim. sağ olasın. Aziz ve değerli izleyicilerimiz, bir programın daha sonuna geldik. Hatırlatmalıyam, bugün değerli doktor Alov Hanım İnan'la Almanya'dan katılmışlar programımıza ve bize kadın ağlının şeytanileştirilmesi meselesini danıştılar. Ben özüm ve izleyicilerimiz adına değerli konağımıza teşekkürlerimi bildiririm. Gelen görüşe kadar